Xəbər verdiyimiz kimi, iyulun 13-dən 14-ünə keçən gecə və səhər saatlarında Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu istiqamətində gedən döyüşlərdə Azərbaycan ordusunun bir neçə hərbi qulluqçusu ilə yanaşı, mayor Novruzov Anar Gülverdiyev oğlu şəhid oldu. Pravdos xəbər verir ki, şəhid Anar Novruzovun qızı ilə son WhatsApp yazışması sosial şəbəkələrdə yayılıb. Dünən qızı: "Ata, nə var, nə yox?" Şəhid: "Hər şey yaxşıdır, xidmət edirəm. Nə olub, tez-tez yazırsınız. Dərs oxu, qızım." Bu gün: "Ata, can necəsən? Vəziyyət necədir?"